Cənab prezident, sizin göstərişinizi Azərbaycanda sizin vəzifəyə təyin etdiyiniz məmurlar saymır. Kanalımıza müraciət edən Mingəçevir şəhərindən olan aktivist, ictimai siyasi problemləri və vətəndaş cəmiyyətini işıqlandıran Milli News YouTube kanalının sahibi Gülay Eyvazova bildirir ki, 27 aprel 2020-ci ildə kanalında yayımlanan Şamaxlı icra başçısının rüşvət faktının şok sessiyası Letixanı Prezident Şamaxlıya göndərsin başlıqlı vətəndaş şikayətindən sonra Şamaxlı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədovun xüsusi ittiham qaydasında qaldırdığı iddia üzrə o günahkar bilinir və 6 ay müddətində qazancının 10% dövlət nəfinə tutulmaqla islah işlərinə məhkum edilib. Bundan sonra ondan icra hakimiyyəti başçısı Məmmədovdan özür istəmək, yazılı şəkildə bir daha Tahir Məmmədov haqqında öz kanalında heç bir məlumatı ictimailəşdirməmək haqqında iltizam yazmaq tələb olunur. Salam. Salam. Nətəsiz? Çox sağ ol. Ay, müəllim, başqa deyim, o 500 manatı düzəldə bilmədimi? Ay, yox, canı qırdaş gətirilmiş ya, dədəcanım. Mən də 3000 vermişəm də başqa dönüm. Səhər 3000 verdim, indi 500-ü də düzəldə bilmirəm axı. Ustafılı da, ustafılı da mənlik. Ay, müəllim. Hə, müəllim. Başqa deyim, elə ki, düzəlsin qadılarım. Mən hardan düzəldim? Allah haqqı yoxumdur, Quran haqqı yoxumdur. Hə. Bir min evdə verdin da? 2000 evdə verdim. Ha, yox. Bir. Akşam gəlib evdən götürmədim. Ha, min. Ha, bir ya baxarsan da ora. Baxar... Ha, min, ay kız, mən saçdırmanasam, ay kız. Ha, 2000. Ha, salam. Ha, onda 2000. Ha, yox, lazımdır. Burada mən ölkə başçısına səslənərək bildirmək istəyirəm ki, cənab prezident, sizin göstərişinizi Azərbaycanda sizin vəzifəyə təyin etdiyiniz məmurlar saymır. O məmurlardan biri də Şamaxı rayon icra başçısı Tahir Məmmədovdur. Necə ki, dəfələrlə Kanal 13 vasitəsilə ölkə başçısına səsinin çatdırılması üçün müraciətlər ünvanladım. Son müraciətimdən sonra prezidentin sərəncamı əsasında əflərin siyasına daxil olsam da, nədənsə ölkədə verilən qərarlar heç sayılır. Ona görə ki, gördüyünüz bu qolbağı 4 uşaq anasına taxılır. Ona görə taxılır ki, güya ki, mən hər hansısa bir cinayət etmişəm. Mənə bu qolbağı taxılmalıdır, mən tam nəzarətdə olmalıyam. Niyə, nəyə əsasən 4 uşaqlı anaya dövlət başçı tərəfindən əf sərəncamı imzalanır, məmurlar tərəfindən bu heçə sayılır. Eyvazovaya qeyri-rəsmi şəkildə deyilib ki, günahını boynuna alması ilə bağlı başçıdan özür istəməsi barədə kağız yazarsa, o cəzadan azad ediləcək. Lakin aktivist bütün bundan imtina edib və 4 uşaq anasına məhkəmənin hökmü ilə yaşadığı ərazini tərk etməməsi üçün ayağına xüsusi qolbaq taxılıb. Gülay Eyvazova haqqında hökm Gəncə Hərbi Məhkəməsinin hakimi Nurəddin Hüseynlinin sədirliyi ilə keçirilən məhkəmədə 11 fevral 2021-ci ildə çıxarılıb. Qərardan sonra o, küçə süpürməyə, müxtəlif yerlərdə təmizlik işləri görməyə, hətta müəyyən aşağılayıcı hərəkətlərə məruz qaldığını iddia edir. Qərar 6 aylıq verilsə də, hələ də Eyvazova qolbağla gəzdiyini və məhkum kimi yaşamağa davam etdiyini deyir. Bu ilin 28 yanvarında Gülay Eyvazovanın üzərindən müttəhimliyin götürülməsi üçün keçirilən son məhkəmə iclası da təxirə salınıb. Bayrama qədər deyildi ki, qərar çıxarılacaq və bu qolbağı geri qaytarılacaq. Halbuki bayram da keçdi, hələ də bu qolbağı ilə nəzarət altında mən hərəkətdəyəm. Necə deyərlər? Nəzarətdə evdən çıxma, otur, uşağına heç nə etmə, öl, öldüyün yerdə də belə deyək. Çünki bu dövlətdə qanunlar heçdir, sayan yoxdur. Ona görə də biz bu vəziyyətdə yaşayırıq. Prezidentin göstərişində niyə məhəl qoyulmur? Səbəb nədir? Biz dərdimizi hara deyək, kümə deyək? Ölkə başçısına müraciət edirsən. Bir neçə dəfələrlə müraciətimi banladım. Hətta Tahir Məmmədova göstəriş də verildi ki,
bu məsələdən necə deyirlər, vaz keç. Tahir Məmmədov ölkə başçısının göstərişini heç saydı, mənə bu qolbağını təyin elətdirdi. İndi də bu qolbağının necə deyirlər, taxılmaması üçün qərar verdim, amma bu qolbağın məndən yol yoldaşıdır. Mən heç bir yerə çıxa bilmərəm ki, mənim qolbağı var. Cənab Prezident, sizə xahiş edirəm. Məni Azərbaycan vətəndaşlığından çıxardın. Çünki Azərbaycanda yaşamağa dəymir. Ona görə dəymir ki, mən vətənə iki oğlu evladı böyüdürəm. Çox acınacaqlı bir vəziyyətdə də yaşayıram. Üstəlik də bunu da bir mənə təyin ediblər ki, sən evladların acından öldür. Bunun əsasında mən evladıma çörək yeri də gətirə bilmirəm. İşləyə bilmirəm. Dövlətdən bir yerdən bir dəstək yoxdur. Uşaq pulu almıram, müavinət almıram, sosial almıram. Hərə müraciət edirsən, imtina gəlir. Biz dərdimizi hara deyək, kimə deyək? Ölkə başçısı olaraq sizə səslənirəm. Xahiş edirəm. Bu özbaşınalıqlara bu Azərbaycanda son qoyulsun. Bizim kimi, mənim kimi kasıb təbəqədən olan insanları Tahir Məmmədov kimi vəzifədə oturub dövlətin haqqını yiyən məmurlar tapdıyır. Onun üçün mən bir daha sizə xahiş edirəm. Bu haqda geniş bir ölçü götürülsün. Bu vətəndaşlara qarşı təziklər yığışdırılsın. Vətəndaşları sizə qarşı çıxarırlar. Bir daha xahiş edirəm. Bunun haqqında bir ölçü götürülsün.